Salam, bu videonun açıqlama hissəsində yerləşdirilən linkə daxil olaraq sınaq 3 ilə tanış ola bilərsiniz. Sınağa keçməzdən əvvəl bəzi nüansları qeyd etmək istəyirəm. Əlaqə üçün burada yerləşdirilən Facebook profilinə dostluq atıb yaza bilərsiniz. Eləcə də burada cavabınız yazılan hissədə sual və qeydlərinizi yaza bilərsiniz. Suallarınız sabah imtahan nəticələri paylaşıldıqda cavablandırılacaq. Ad soyad hissəsində adınız və soyadınızı qeyd etməlisiniz. İş nömrəsi hissəsində isə sizin doğum tarixiniz qeyd olunmalıdır. İş nömrəniz sizin doğum tarixinizdir. Burada gün, ay, il ardıcıllığı ilə iş nömrəniz yazılır. Daha sonra isə adınızın ilk hərfini yazmalısınız. Məsələn, 1997-ci il iyul ayının 20-si, iyul 7-ci aydır. Adınızın ilk hərfi. Burada ad Əli Hüseynlidir, ona görə Ə yazılıb. Sınağın nəticələri sabah axşam paylaşılacaq. Eləcə də orada sizin suallarınız cavablandırılacaq. Və sonda qeyd etmək istəyirəm ki, iş nömrəsi düzgün qeyd olunmayan iştirakçıların nəticələri açıqlanmayacaq. Sağ olun.